Xoş gördük dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində, 2-ci Milyonərlər məhəlləsində 3 otaqlı, 2 mərtəbəli kubçalı tam mülkiyyət həyət evimizi çəkib təqdim eləyirəm. Evimiz əla təmirlidir. Bu giriş hissəsi buradır. Xudmani balaca həyəti var, gördüyünüz həyəti paltar sərmək üçün. Burada mətbəx nəzərdə tutulub. Bura onun zal hissəsidir. Belə bir zal hissəsidir. Sənəd kubçadır. Bura onun sanitar qovşağıdır. Bu hissə. Keçək ikinci mərtəbəyə. Pilləkənlərini da görürsün, təzə yığılıb. Pilləkənin altı qaladovkadır. Buradan keçək bu hissədə paltar sərmək üçün şkaf zat qoymaq üçün yerdir. Bura bir otaqdır, yataq otağı. Bu oldu ikinci otaqda, bu da üçüncü otaqdır. Bu da üçüncü otağı. Bu evin qiyməti 60 min manatda. Kubçalı tam mülkiyyət 2-ci Milyonərlər məhəlləsində, Xırdalan şəhərində. Kanalımıza abunə olun, videonu bəyənin. Bu ev barədə kimin nə sualı varsa bizlə əlaqə saxlasın. Sağ olun.